Bu ilin quraq keçəcəyi proqnozu verildikdən sonra Lənkəranın Yuxarı Xanbulançay Hidroqovşağı İstismar İdarəsi suvarma mövsümünə ciddi şəkildə hazırlaşıb. Suvarma suyuna olan tələbatın böyük hissəsini ödəyən Xanbulançay su ambarının ümumi tutumu 52 milyon kubmetrdir. Ambar suvarmanın başlanğıcına qədər cəmi 45 milyon kubmetr dolsa da, suvarma mövsümü bitdikdən sonra 12 milyon kubmetr su qalması prosesin idarə tərəfindən müvəffəqiyyətlə keçirilməsindən xəbər verir. Su arama mevsiminde, xüsusən iyul ve avqust aylarında su qıtlığı bizde daha keskin şekilde hiss olunur. Həmin dövrlərdə kollektiv növbəlilik su rejimi metoduna riayet elədi ve bunun nəticəsidir ki, 9533 hektarda əkilmiş çeltik, taxıl, qarğıdalı, bustan tərəvəz ve diğer bitkilerde, çox ili bitkilerde yüksek məhsuldarlıq alındı. Hazırda 40 kilometr uzunluğunda olan beton üzlüklü və 717 kilometr uzunluqda olan torpaq kanal şəbəkələrində mütəmadi təmir işləri aparılır. Cari mövsümdə həmin kanallarda görülən torpaq işləri 457 min kubmetr təşkil edir. 717 kilometr uzunluğunda kanalın təxminən 117 kilometr hissəsində lildən təmizlənmə işləri aparılıb və bu işlər Boladi, Veravul, Vilvan kəndlərinin ərazisində indi də davam etdirilir. 478 min kubmetr qazma işi də həyata keçirilib ki, bunun da müvafiq olaraq 317 min kubmetrində hamarlama işləri görülüb. Həmçinin payız aylarında sel təhlükəsinin qarşısını almaq üçün Lənkəran çaylarında sahil bərkitmə işləri də həyata keçirilib. Ümumiyyətcə, son illərdə 2853 paqonometr uzunluğunda Lənkəranın mövcud çaylarda həmin işlər həyata keçirilmişdir ki, bunun da sayəsində bu ilin payız aylarında yağan yağıntılar zamanı elə bir təhlükəli vəziyyət baş vermədi. Xanbulançay su anbarından Lənkəranla yanaşı Astara şəhərinin də içməli su təminatı həyata keçirilir. Hazırda yağıntıların başlanması ilə əlaqədar olaraq anbara su yığımı davam edir. Növbəti suvarma mövsümünün başlanmasına qədər Xanbulançay su anbarının tam dolması üçün müvafiq tədbirlər görüləcək.